Salam əziz izləyicilər və abituriyentlər. Bugün sizlərə 9 illik test toplusundan isim bəhsinin izahını verəcəm. Başlayaq testlərə. Birinci sual. Düzəltmə isimlərdən biri isimdən yaranıb. Çağırış. Çağırış sözü çağırmaq sözündən yaranıb, feildən düzəlib. Sabitlik. Sabit insan, necə insan, dəyişməz deməkdir, sifətdir. Sənədləşmə. Sənədləşmə sözü sənədləşmək sözündən yaranıb, feildən yaranıb. Azadlıq sözü isə azad sözündən, azad insan, necə insan və yaxud azad fikir, necə fikir sifətdən yaranıb. Xəzinədar isə xəzinə sözü də isimdir, xəzinədar da isimdir. Demək, cavab olacaq D bəndi, xəzinədar sözü. İkinci sual. Mücərrəd məna bildirən düzəltmə isimləri müəyyən edin. Sevincli, maraqlı sözləri sifətli isim deyil. A bəndin çıxdıq. Demək, C bəndində meşəlik, güllük sözləri mücərrəd deyil, konkretdir. Bizə lazımdır mücərrəd isim olsun. Vətəndaş konkretdir. Başçı, əkinçi konkretdir. Cavab olacaq D bəndi. Mənlik və anlayış sözləri. Hər ikisi mücərrəddir və düzəltmədir. Mənlik sözü mən sözündən düzəlib, anlayış sözü isə anlamaq sözündən düzəlib. Məktəblilərimizdəndir sözündə qrammatik şəkilçilər hansı ardıcıllıqla verilmişdir? Yadda saxla ki, əgər bir sözə ismə aid qrammatik şəkilçilər hamısı artırılıbsa, onların ardıcıllığı belə olacaq. Cəm, mənsubiyyət, hal və şəxs xəbərlik. Əgər 4-ü də artırılıbsa şəkilçilərin ardıcıllıq belə olacaq. Cəm, mənsubiyyət, hal, xəbərlik. Ona görə də burada məktəblilər cəm, imiz mənsubiyyətdən hal, diri isə şəxs olacaq. Cəm, mənsubiyyət, hal, xəbərlik. O da olacaq 3-də D bəndi. 4-cü sual. Ümumi qrammatik mənasına görə biri digərlərindən fərqlənir. Ümumi qrammatik məna deyirsə, nitq hissəsini deyir. Bitkin sifətdir, bitkin dünya, bitkin insan, yorulmuş mənasında. Dərrakəli adam sifətdir, kamil insan sifətdir, mükəmməl izah sifətdir. Kamillik sözü isə isimdir. Deməli, bu 4 variantın 4-ü oldu sifət, kamillik sözü isə oldu isim. Olacaq cavab E bəndi 5. Ümumi qrammatik mənasına görə, yenə də nitq hissəsinə görə biri digərlərindən fərqlənir. Baxaq, demək, müdrik sözü sifətdir. Epizodik sözü sifətdir. Əxlaqi fikir sifətdir. Həftəlik proqnoz sifətdir. Tarixilik nə? Tarixilik sözü isə isimdir. Cavab olacaq 5-də C bəndi. 6-cı sual. Saçın uzun hörməzlər. Əslində cümlə belə olmalıdır. Saçın ucunu hörməzlər. Yəni, bu söz, altından xətt çəkilmiş söz qeyri-müəyyən təsirlik haldadır. Əslində deyə bilərik təsirli haldadır. Yəni, deməli cavab olacaq A bəndi. 7. İsmin hansı hallarında şəkil sözünün son hecasının saiti düşür? Hansı hallarında? Saitlə başlayan şəkilçilər yiyəli çalın şəkilçisidir, təsirli çalın şəkilçisidir, bir də yönlü çalın şəkilçisidir. Deməli, saitlə başlayan şəkilçi artıranda şəkil sözünə hər hansısa bir şəkilçisidir, fərqi yoxdur. Ya mənsubiyyət şəkilçisi, ya hal şəkilçisi söz kökündəki ikinci sait düşəcək. O da olacaq yiyəlik, yönlük, bir də təsirlik. Cavab olacaq A bəndi. 8. Araz çayı birləşməsində asılı sözlə bağlı səhvi müəyyən edin. Söz birləşmələrini yadımıza salırıq. Söz birləşməsinin birinci tərəfi demək olur asılı söz, ikinci tərəfi olur əsas söz.
Bizdən asılı sözü soruşur Araz sözünün. Bu da qeyri-müəyyən yiyəlik haldadır. Konkret isimdir. Səhvi soruşur bizdən. Düzdür, konkret isimdir. Çay adıdır. Çayları gözlə görə biliriksə, deməli konkretdir. Xüsusi isimdir. Düzdür. Təkdədir. Düzdür. Quruluşsa sadədir. Düzdür. Adlıq haldadır. Xeyr. Araz çayı görürsüz, ikinci tərəfdə mənsubiyyət şəkilçisi var. Mənsubiyyət şəkilçisi varsa, deməli mütləq özündən əvvəlki söz yiyəlik halda olmalıdır. Cavab olacaq D bəndi. 9. Hansı sözdə çıxışlıq hal şəkilçisi yazılışından fərqli tələffüz olunur? Çıxışlıq hal şəkilçisi nə vaxt fərqli tələffüz olunur? Sözün sonu n-m samitləri ilə bitərsə, o sözdə çıxışlıq hal şəkilçisi artıranda nan-nən kimi tələffüz olunacaq. İndi baxaq görək hansı sözə aiddir bu. Dəftərdən sözündə olmaz, mantyordan sözündə olmaz, üfüqdən sözündə olmaz, gəmidən sözündə olmaz. Amma yadından sözündə görürsüz yadın, axırını, dan da çıxışlıq halın şəkilçisi. Sözün tələffüzü belə olacaq. Yadınla. Deməli cavab oldu 9-da E bəndi. 10. Sözlərdən birində birinci şəxs təkinin mənsubiyyət şəkilçisi işlənmişdir. Təkin soruşur. Bizim yurdumuz cəm, birinci şəxsin cəmi. Tələbəyəm. Burada mənsubiyyət şəkilçisi yoxdur, şəxs şəkilçisi var. Müəllim sözündə ümumiyyətlə şəkilçisi yoxdur. Tələbəyik birinci şəxsin cəmi. Cavab olacaq mənim torpağım D bəndi. 11-ci sual. Sözlərdən biri mənsubiyyət şəkilçisi qəbul etmişdir. Mənim. Şəxs əvəzlikləri mənsubiyyətə görə dəyişmir. Mənim sözündəki yiyəlik halın şəkilçisidir. Həkiməm. Şəxs xəbərlik şəkilçisidir. Mənsubiyyət şəkilçisi deyil. Yazıram. Bu ümumiyyətlə feildir, şəxs sonluğu qəbul edib, qorxuludur sözü də sifətdir. Sözüm, mənim sözüm, cavab olacaq C bəndi. 12. Hansı sıradakı bütün isimlər çıxışlıq hal şəkilçisi qəbul etdikdə, hal şəkilçisinin yazılışı ilə tələffüzü fərqlənir. Yenə də sözün sonu n, m samitləri ilə bitən sözlər axtarırıq. O da ilə cavab olacaq A bəndi, çəmən, qələm, vətən və oğlan sözləri. Cavab olacaq A bəndi. 13-cü sual. Sən qüdrətin sirrin bilirsən cümləsində altından xətt çəkilmiş sözün təhlili ilə bağlı düzgün fikirləri müəyyən edin. Sən bilirsən, mübtəda, nəyi bilirsən? Qüdrətin sirrini. Görürsüz, sirrin sözü, qüdrətin sirrin sözü nəyi sualına cavab verir? Yəni, təsirli halın sualına cavab verir. Deməli, sirrin, qüdrətin sirrin sözü olacaq təsirli halda. Sadə isimdir, düzdür. Adlı haldadır. Səhvdir, 2 səhvdir. 2 olan cavabları çıxdıq. A bəndi getdi, B bəndi getdi, C bəndi getdi. Yerdə qaldı D, bir də E. Bir düz idi, biri götürdük. Üçüncü şəxsin təkinin mənsubiyyətindədir. Qüdrətin sirri, onun sirri. Düzdür, bu da düzdür. Deməli, 3 düz olacaq. Mücərrəd isimdir. Sir demək mücərrəd isimdir. Bu da düzdür. Sir demək gözlə görülə bilməyən bir əşya olduğuna görə demək olacaq mücərrəd isim. 1, 3, 4. Toplu isimdir. Bu səhvdir. Toplu isim səhv cavabdır. Demək cavab olacaq 1, 3, 4. O da E bəndi. 14. Bu vətən bizimdir, söylədi babam cümləsində altından xətt çəkilmiş sözün təhlilindəki səhvi müəyyənləşdirin. Biz sözü əvəzlikdir, tərkibindəki şəkilçi də yiyəlik halın şəkilçisidir. Cümlənin xəbəridir, düzdür, xəbərlik şəkilçisi qəbul edib. Şəxs əvəzliyidir, düzdür, adlıq haldadır, xeyr. Adlıq halda deyil. Tərkibində im şəkilçisi var. Mən və biz sözləri yiyəlik halda olanda fərqli şəkildə olur. Yəni, mənim və bizim formasında olur. Ona görə də cavab olacaq C bəndi, səhv cavab C bəndi olacaq. 15. Onun sevincinin səbəbi aydın idi. Cümləsində
Altından xətt çəkilmiş isimlə bağlı səhvi müəyyən edin. Sevincinin səbəbi düzəltmədir. Sevinmək sözündən sevinc yaranıb, düzdür. Yiyəlik haldadır, sevincinin, düzdür. Ümumi isimdir, konkretdir. Səhv cavab konkret olacaq. Çünki sevinç sözü mücərrəd isimdir, konkret isim deyil. 15-də cavab olacaq C bəndi. 16-cı sual. Yaxşılıq insana bir sənət olsun, dünya başdan başa qoy cənnət olsun. Cümlədə işarələnmiş sözlə bağlı səhvi müəyyən edin. Yaxşılıq sözüdür, işarələnmiş söz. O da düzəltmədir. Yaxşı sözündən yaxşılıq düzəlib. Kökü sifətdir, düzdür. Demək, quruluşca düzəltmədir, düzdür. Adlıq haldadır, düzdür. Cümlədə mübtəda vəzifəsindədir, düzdür. Konkret isimdir. Yaxşılıq sözün görə bilmirik, şəklini çəkə bilmirik, düzdür. Deməli, bu konkret isim ola bilməz, mücərrəd isimdir. 16-da cavab olacaq D bəndi. 17. Düzəltmə isimlərdən birinin kökü saydır. Yaxşılıq sözünün kökü sifətdir, insanlıq sözünün kökü isimdir. Qəriblik, qərib insan, necə insan sifətdir. Azğın, azğın sözünün kökü azmaq feilidir. Birlik sözünün kökü saydır, bir sayıdır. Ona görə cavab olacaq 17-də A bəndi. 18. İsimlərdən biri sifətdən düzəlməmişdir deyir. Gözəllik gözəl sözündən düzəlib sifətdə A bəndin çıxdıq. Doğruluq doğru sifətindən düzəlib B-ni çıxdıq. Mehribanlıq mehriban sifətindən düzəlib E-ni çıxdıq. C-də sadəlik sadə sifətindən düzəlib. Gəlinlik sözü isə gəlin isimdən düzəlib. Gəlin sözü də isimdir, gəlinlik də isimdir. 18 oldu D bəndi. 19. İsimlərdən biri sifətdən düzəlməmişdir, yenə də eyni. Sərbəstlik sifətdən düzəlib, gərginlik sifətdən düzəlib, düzlük sifətdən düzəlib, sərinlik sifətdən düzəlib. Amma bacılıq sözü isimdən düzəlib. Bacı sözü də isimdir, bacılıq sözü də isimdir. 19-da oldu E bəndi. 20-ci sual. Sənin əkinin söz birləşməsində sənin əkinin 3 dənə in var. Əvəzliyə qoşulub sənin yiyəlik halın şəkilçisi. Əkmək sözünə in qoşulub leksik şəkilçisi fiildən isim düzəldib. Bu in isə mənsubiyyət şəkilçisi. Deyir, şəkilçilər hansı bənddə düzgün izah olunmuşdur? Biri olacaq hal şəkilçisi. İkincisi fiildən isim düzəldən şəkilçisi. Üçüncüsü isə mənsubiyyət şəkilçisi. Cavab olacaq C bəndi 20-də. 21. 21-də deyir, hansı cərgədəki sözlər toplu isimlərdir? Meşə, ağac toplu isim deyil. Çay, dəniz toplu deyil. Kənd, şəhər, çiçək, lüğət sözləri də toplu deyil. Cavab olacaq sürü, cəmaət sözləri. 21-də E bəndi. 22. Mücərrəd məna bildirən düzəltmə isimləri müəyyən edin. Kədərli, həyəcanlı sifətdə A bəndi getdi. Demək, çəmənlik düzəltmədir, amma mücərrəd deyil, konkretdir. Üzümcü də düzəltmədir, amma mücərrəd deyil, konkretdir. Yoldaş, sirdaş sözləri də mücərrəd deyil, konkretdir. Cavab olacaq pislik və yaxşılıq sözləri. 22-də oldu C bəndi. 23. Hansı sözdə birinci şəxsin təkinin mənsubiyyət şəkilçisi işlənmişdir? Mən balacayam şəxs şəkilçisi. Mən getməliyəm. Burada ümumiyyətlə feildir və feili artırılıb şəxs sonluğu. Ustadam, mən ustadam. Burada da şəxs şəkilçisidir. Gedəm, gərək gedəm. Burada da şəxs sonluğudur. Mənim anam. Mənsubiyyət şəkilçisi B bəndi. Mənim anam birləşməsində var. 24. Saydan düzəlmiş mücərrəd mənalı ismi müəyyən edin.
Cavab azlıq olacaq, az sözündən azlıq yaranıb. Digər bəndlərdə, məsələn, B bəndində yaxşılıq sifətdən yaranıb, doğruluq, C-də sifətdən yaranıb, doğruluq. D bəndində bağırtı, bağırmaq sözündən yaranıb, feildən. E bəndində də çöküntü, demək, çökmək sözündən yaranıb. Çök, çöküntü. Demək, cavab olacaq A bəndi, azlıq sözü. 25. Yol ismi hansı cümlədə təsirli halda işlənmişdir? Demək, yolları burada ayrılırdı. Nə yollar? Onların yolları. Mənsubiyyət şəkilçisi də adlı haldadır. Demək, A bəndi deyil. Kəndin iki yolu var idi. Kəndin yolu, onun yolu. Mənsubiyyət şəkilçisi də adlı haldadır. Biz kəndə dağ yolu ilə gəldik. Nəyi ilə? Dağ yolu. Yenə də mənsubiyyət şəkilçisidir. Demək, görünən maşın yolu idi. Nə idi? Görünən maşın yolu idi. Yenə də burada mənsubiyyət şəkilçisidir. Sel yolu çorlamışdı. Nəyi çorlamışdı yolu? Bax, E bəndində yolu sözü təsirli halın sualına cavab verir. Deməli, cavab oldu 25-də E bəndi. 26. İsmin hansı hallarında fikir sözü son saitini itirir? Deməli, fikir sözü saitlə başlayan hansı şəkilçi qəbul edir etsin, son saitin itirəcək. Saitlə ismin hansı halları saitlə başlayır şəkilçisi? Bir yiyəli çalın, bayaq da bu tipli sual var idi. Bir yönlü çal, bir də təsirli çal. Demək, cavab olacaq. Nümunə də göstərə bilərik. Məsələn, fikrin, yiyəli çal, fikrin mənbəyi məsələn. Fikri maraqlı, fikri təsirli halda da itirəcək. Mənsubiyyət şəkilçisi qəbul eləyəndə də itirəcək. Sonra bir də fikrə. Görürsünüz, son saitin itirdi. Demək, cavab olacaq yiyəlik, yönlük və təsirlik, o da B bəndi. 27. İsmin hansı halında olan sözlər cümlənin xəbəri ola bilmir? Təsirli hal heç vaxt xəbər ola bilmir. A bəndi. 28. İsmin qeyri-müəyyənlik ifadə edə bilən halları hansılardır? İsmin iki halı qeyri-müəyyən olur. Təsirlik, bir də yiyəlik halı. Təsirlik, yiyəlik halda cavab olacaq D bəndi, yiyəlik və təsirlik. 29-cu sual. 29-da soruşur, hansı cərgədəki bütün sözlərə saitlə başlanan hal və ya mənsubiyyət şəkilçisi qoşulduqda söz kökünün ikinci hecasındakı sait düşür. Taxıl sözü olmaz, A bəndini çıxdıq. B bəndində boyun sözü ancaq mənsubiyyət şəkilçisi artıranda düşür, hal şəkilçisi artıranda düşmür. Bizə deyir ki, saitlə başlanan halda artıranda düşsün, mənsubiyyət şəkilçisi də artıranda düşsün. C bəndində nağıl sözündə sait düşümü baş vermir. D bəndində çiyin sözündə ancaq mənsubiyyət şəkilçisi artıranda düşür. Amma E bəndində isimdir, fikirdir, şəkildir, fəsildir. Bu sözlərdə həm hal, həm mənsubiyyət şəkilçisi artıranda söz kökündəki sait düşəcək, ikinci sait. 30-cu sual. Mənim əlim söz birləşməsinin tərəflərinin qəbul etdiyi im şəkilçiləri bir-birindən nə ilə fərqlənir? Mənim sözündəki im yiyəli çalın şəkilçisidir. Əlim sözündəki im isə mənsubiyyət şəkilçisidir. Birincisi hal, ikinci mənsubiyyət şəkilçisidir. Cavab olacaq 30-da A bəndi. 31. Kitab sözü hansı cümlədə adlı haldadır? Kitabın məndədir, sənin kitabın. Cavab elə olacaq A bəndi. Çünki birinci cümlədə A bəndində kitabın sözü mənsubiyyətə görə dəyişib. Sənin kitabın. Başqa bir şəkilçi yoxdur, ancaq mənsubiyyət şəkilçisi var. Əgər sözün kökündə yalnız mənsubiyyət şəkilçisi varsa, başqa bir halın şəkilçisi yoxdursa, o söz adlı halda hesab olunur.
Sənin kitabın məndədir. Görürsünüz, burada bir dənə ancaq mənsubiyyət var. Demək, adlı haldadır. 31 oldu A bəndi. 32. Fərqli bitişdirici samit qəbul edən isimləri müəyyən edin. Deməli, fərqli bitişdirici samit çantası, alması, ailəsi, bacısı, alçası, meyvəsi, quyusu, babası, taliyi, suyu, onun taliyi, onun suyu. Cavab olacaq C bəndi, taliyi və suyu sözləri. 33. Qaldırsın başını göylərə sarı, geniş tarlalarda dərs tayaları. Xətt çəkilmiş söz ismin hansı halındadır? Əgər söz birləşməsi əmələ gətiribsə, məsələn, dərs tayaları düzdür, söz birləşməsidir də. İkinci tərəfdə əgər mənsubiyyətin şəkilçisi varsa, deməli mütləq özündən qabaqçı söz yiyəli haldadır. Ya qeyri-müəyyən yiyəli halda olacaq, ya da müəyyən yiyəli halda olacaq. Burada yiyəli halın şəkilçisi yoxdur, amma ikinci sözdə mənsubiyyət şəkilçisi varsa, deməli bu qeyri-müəyyən yiyəli haldadır. Cavab da olacaq 33-də B bəndi, yəni yiyəlik. İndi 34-ə baxırıq. 34-də deyir, baxdıqca düşmənin gözü qaralsın, xəzan yarpağı tək üzü saralsın. Nümunədə altından xətt çəkilmiş söz ismin hansı halındadır? Yenə də özündən sonra gələn sözə baxırıq. Xəzan yarpağı. Yarpaq sözündə mənsubiyyət şəkilçisi olduğuna görə, deməli özündən əvvəlki söz mütləq yiyəlik halda olmalıdır. Ona görə də 34-də cavab olacaq C bəndi, yəni yiyəlik hal. 35. Hansı sözdə birinci şəxsin təkinə aid mənsubiyyət şəkilçisi işlənmişdir? Balacayam, mən balacayam, şəxs xəbərlik şəkilçisi. Mənim sözündə mənsubiyyət şəkilçisi ola bilməz, çünki şəxs əvəzliyidir, yiyəlik haldadır. Mən gəlirəm. Burada ümumiyyətlə feildir, şəxs sonluğu qəbul edib. Ustadam sözündə isə mən ustadam, şəxs xəbərlik. Mənim obam. Cavab olacaq B bəndi, mənim obam. Mənə aid olan oba deməkdir. 36. Hansı sözdə ikinci şəxsin təkinə aid mənsubiyyət şəkilçisi işlənmişdir? İkinci şəxsin təkinin mənsubiyyət şəkilçisi ın üstü 4-dür. Saitlə bitən sözlərə n formasında da artırıla bilir. Bağban. Bağban sözü düzəltmə sözdür. Leksik şəkilçisi var, amma qrammatik şəkilçisi yoxdur tərkibində. Sənin sözü şəxs əvəzliyidir, mənsubiyyətə görə dəyişmir. Quş üzümü sözündə mənsubiyyət şəkilçisi mürəkkəb sözün tərkibində var, amma üçüncü şəxsin təkinin mənsubiyyətidir. Bizə deyir ikinci şəxsin təki. Yazasan sözündə ümumiyyətlə mənsubiyyət şəkilçisi yoxdur, feildir və şəxs sonluğu işlənib. Sənin çantan. Cavab olacaq sənin çantan. 36-da B bəndi. 37. Mücərrəd mənalı düzəltmə isimləri. Mücərrəd mənalı. Çəmənlik konkretdir, A bəndini çıxdıq. Sevincli, həyəcanlı sifətdir, C-ni də çıxdıq. Yoldaş, qardaş sözləri. Demək, yoldaş düzəltmədir, qardaş sadədir, amma hər ikisi də konkret isimdir. Dənizçi sözü konkretdir. Cavab olacaq B bəndi, duyğu və birlik sözləri. 37B. 38-ə baxaq. 38-də deyir, cümlələrin birində mücərrəd mənalı isim işlənib. Dünyanı gözəllik xilas edəcək. Cavab elə A bəndi olacaq, çünki gözəllik sözü mücərrəd mənalı isimdir. 38 A bəndi. Digər variantlara heç baxmağa ehtiyac yoxdur. 39. Cümlələrin birində mücərrəd mənalı isim işlənib. Selcanın bir dayısı, bir əmisi var. Selcan, dayı və əmi sözləri üçü də konkret isimdir. Sözün də su kimi lətafəti var. Lətafət sözü, bax, mücərrəd isimdir. Çünki lətafət sözünü görə bilmirik. Lətafət nə deməkdir? Gözəllik deməkdir, incəlik deməkdir, zəriflik deməkdir və mücərrəd anlayışdır. Biz onu görə bilmərik, şəklini çəkə bilmərik. Ona görə də cavab olacaq 39-da B bəndi. 40-cı sual. Altından xətt çəkilmiş sözlərin birində i mənsubiyyət şəkilçisidir və ismi artırılıb.
Bizi çoxdan gözləyirdilər. Şəxs əvəzli idi və təsirli haldadır. A bəndi səhv cavabdır. Sözləri dillər əzbəri olmuşdu. Onun sözləri dillər əzbəri olmuşdu. Elə cavab B bəndi olacaq. Digərlərinə də baxaq. Məsələn, pisi pis, əyrini əyri, düzü həmvar yazım. Düzü nəyi? Burada mənsubiyyət yox, təsirli halın şəkilçisi var. C bəndini çıxdıq. Əsgərlərdən biri, bu saydı. Biri sözü saydı. D-ni çıxdıq. Daxili sözündə isə leksik şəkilçisi var. E bəndi də çıxdıq. Cavab olacaq 40-da B bəndi. 41. Qeyri-müəyyən yiyəli çallı isimlərdən birini müəyyən yiyəli çala çevirmək olmur. Aha. Sabir üslubu, sabirin üslubu olar. Dost gəlişi, dostun gəlişi olar. Meyvə şirəsi, meyvənin şirəsi olar. Qala qapısı, qalanın qapısı olar. Azadlıq prospekti, azadlığın prospekti demək olmaz. Cavab olacaq 41-də B bəndi. 42. Demək, qeyri-müəyyən yiyəli çallı isimlərdən birini müəyyən yiyəli çala çevirmək olmur. Şairin ilhamı, qalanın divarı, düşmənin gözü, Füzulinin üslubu demək olar. Gəncliyin metrosu, amma demək olmaz. Ona görə də cavab olacaq 42-də A bəndi. Baxaq 43-cü suala. O Əhməd bəyin itmiş oğlu, Zöhrə isə qızıdır. Cümləsində hansı şəkilçi ixtisar edilmişdir? O Əhməd bəyin itmiş oğludur, Zöhrə isə qızıdır. Demək, şəxs şəkilçisi ixtisar olunub 43-də. Cavab olacaq D bəndi. 44. Nə tüfəngə çaxmaqdır, nə sümbəyə toxmaqdır. Yenə də şəxs xəbərli ixtisar olunub E bəndi. 45. Hansı cümlə yiyəli çalda olan isimlə başlanır? Gülün, siz gülün, hərəkət bildirir, feildir. A bəndin çıxdıq. Fikrin mənə aydındır, sənin fikrin mənə aydındır. Adlı halda B bəndin çıxdıq. Pisin əzablarını birgə çəkməliyik. Pisin sözü yiyəli çaldadır, amma isim deyil. Sifət olduğuna görə C bəndində çıxdıq. Sənin sözlərinə şərikəm. Sənin sözü yiyəli çaldadır, amma şəxs əvəzli idi. D bəndində çıxdım. Gülün ətri otağı bürümüşdü. Gülün sözü, bəli, burada yiyəli çaldadır və isimdir. 45-də oldu E bəndi. 46. Adlı halındakı sözün hara sualına da cavab verdiyi cümlə üzvü. Adlı halındakı sözün hara sualına da cavab verdiyi cümlə üzvü mübtəda olacaq. B bəndi. 47. Mürəkkəb isimlərdən hansının yazılışında səhvə yol verilmişdir? Demək, tərzi hərəkət D-fislə, qaça-qaç bitişi, dərə-təpə D-fislə, soyqırımı bitişi, cızmaqara D-fislə yazılmalıdır. Cavab olacaq 47-də C bəndi. 48. Mürəkkəb isimlərdən hansının yazılışında səhvə yol verilmişdir? Əks hücum düzdür. Əminamanlıq düzdür. Vitse-admiral düzdür. Çin-çüdurət düzdür. Ciley güzar. Ciley güzar olmalıdır. 48-də C bəndi. 49. İsimlərdən biri həm konkret, həm mücərrəd məna ifadə edə bilir. Bəli. Demək, cavab olacaq analıq sözü. Analıq sözü ögey ana mənasında konkret olur. Bir də analıq hissi olanda olur mücərrəd. Yazıram bura. Məsələn, analıq deyirəm. Deyirsən, filan kəsin analığı gəldi. Yəni, ögey anası gəldi. Burada oldu konkret. Bir də var ki, deyirəm, analıq hissi qalib gəldi. Artıq hiss mənasını bildirəndə burada olur mücərrəd isim. Demək, cavab oldu analıq sözü, o da oldu A bəndi. 50. Mücərrəd mənalı ismi müəyyən edin. Gözlük demək konkretdir. Sənəd konkretdir. Dərə konkretdir. Çəmənlik konkretdir. Qaxınc. Başa qaxınc etmək nə isə
Bu mücərrətdir, beybəndi. 51. Xəstəxananın həkim və tibb bacılarının siyahısı birləşməsində altından xətt çəkilmiş sözün hansı halda olduğunu və buraxılmış şəkilçiləri müəyyən edin. Xəstəxananın həkim və tibb bacılarının siyahısı. Demək, tibbin bacıları, həkimlərinin siyahısı. Demək, yiyəlik haldadır. Cəm və hal şəkilçisi ixtisar olunub. Bu da olacaq cavab B bəndi. Xəstəxananın demək, həkim və tibb bacılarının siyahısı altından xətt çəkilmiş söz. Xəstəxananın həkimlərinin siyahısı. Demək, həm cəm şəkilçisi, həm mənsubiyyət, həm hal şəkilçisi ixtisar olunub. 51-də C bəndi olacaq. 52. Gözəllik ondur, 9-u dondur nümunəsində altından xətt çəkilmiş sözlə bağlı səhvi müəyyən edin. Gözəllik sözü yazıb sifətdir. Gözəllik sözü sifət deyil, isimdir. Sifətdən düzəlmiş isimdir. 52-də A bəndi. 53. Mənsubiyyət şəkilçisi qəbul edərkən isimlərdən biri ümumi qaydadan kənara çıxır. Quyusu, mənası, çantası, əmtəsi, suyu. Cavab olacaq E bəndi. 54. Cümlələrin birində toplu isim işlənmişdir. Çəmənlər gül çiçək içində idi, burada yoxdur. Gənclər yarışa hazırlaşırlar, burada da yoxdur. Buzovlar talada oynayırdı, otlayırdı, burada da yoxdur. Kütlə meydana tərəf axışırdı. Kütlə sözü toplu isimdir. Çünki çoxlu insan mənasına gəlir. Toplu isim nə idi? Toplu isim tərkibində cəm şəkilçisi olmasa belə cəmli anlayışı bildirən sözlər idi. Məsələn, xalqdır, cəmaatdır, əhalidir, qoşundur, sürüdür, naxırdır. Bu kimi sözlər. Onlardan da biri kütlə sözüdür. Demək, 54-də cavab olacaq D bəndi. 55-ci suala baxaq. Uşaqların doyunca çörək yeyər, paltar geyərlər cümləsində işarələnmiş isimlər hansı haldadır? Uşaqların doyunca çörəyi yeyər, paltarı geyərlər. Qeyri-müəyyən təsirli haldır. Cavab olacaq A bəndi, təsirli hal. 56. Biz Təbrizdən gül toxumu gətirdik, uşaqlara hədiyyə aldıq. Cümləsində işarələnmiş isimlər hansı haldadır? Gül toxumunu gətirdik, uşaqlara hədiyyəni aldıq. Toxumunu və hədiyyəni olacaq təsirli halda. B bəndi. 57. Şəhər rəisi şeiri oxuyub məmnun halda Xaqaniyə baxdı nümunəsində xüsusi ismin hansı cümlə üzvü olduğunu müəyyən edin. Xaqaniyə baxdı, kimə baxdı Xaqaniyə? Kimə sualı? Tamamlığın sualıdır. Ona görə də 57-də olacaq D bəndi. 58. Baş vəzir Axsitanı şahlıq taxtını yanına gətirdi nümunəsində xüsusi ismin hansı cümlə üzvü olduğunu müəyyən edin. Gətirdi, kimi gətirdi Axsitanı? Kimi sualına cavab verən cümlə üzvü tamamlıqdır. Ona görə də olacaq D bəndi. 59. Əşyanın hansı şəxsə aidliyini bildirən şəkilçi necə adlanır? Əşyanın hansı şəxsə aidliyini bildirirsə, demək bu olacaq mənsubiyyət şəkilçisi. Əşyanın kimə aidliyini bildirir də. Bu da olacaq A bəndi. 60. Mürəkkəb isimlərin hər ikisinin səhv yazıldığı cərgəni müəyyən edin. Kəmkəsir defislə yazılır. Fotoalbom isə birləşik yazılır. Cavab olacaq B bəndi. 61. Cümlələrin birində xüsusi isimlərin yazılışında səhvə yol verilmişdir. Xalqımız Novruzu təntənə ilə qeyd edir. 17-ci əsr Azərbaycan ədəbiyyatının intibah dövrüdür. Demək,
Cavab olacaq eybəndi. Çünki burada yer və günəş sözləri yer planetin və günəşi ulduzu bildirdiyinə görə böyük hərflə yazılmalıdır. Ona görə 61-də olacaq eybəndi. 62. Sonu q ilə bitən isimlər hallandıqda hansı hallarda qığı əvəzlənməsi baş verir? Demək, saitlə başlayan şəkilçilərə aiddir. Demək, sonu q ilə bitən əsl Azərbaycan sözlərinə saitlə başlayan şəkilçi artıranda qığı əvəzlənməsi baş verir. Saitlə başlayan şəkilçi də yiyəli haldadır, yönlü haldadır, bir də təsirli haldadır. 1, 2, 3. 1, 2, 3 də olacaq C bəndi. 63-cü suala baxaq. 63-cü sual. Sonu q ilə bitən isimlər hallandıqda hansı hallarda qığı əvəzlənməsi baş vermir? Samitlə başlayan şəkilçi artıranda bayaqçının əksinə burada artıq yerlik və çıxışlıq halları götürürük. 4-5. 4-5 də olacaq E bəndi. 64. Cümlələrin birində isim yoxdur. Görüntü aldadıcı da ola bilər. Görüntü sözü isimdə A bəndin çıxdıq. Xəstə sınıq şöbəsinə müraciət etdi. Burada şöbə sözü isimdir. B bəndin çıxdıq. Sözü düz olanın özü də düz olar. Söz isimdir. C bəndin çıxdıq. Yaxşı iş üz ağardar. İş sözü isimdir. Üz sözü isimdir. D bəndin də çıxdıq. Yaxşını yamandan seçmək lazımdır. Bax, E bəndində yaxşı və yaman sözləri sifətdir, seçmək sözü feildir, lazımdır sözü isə predikativ sözdür. Yəni, heç biri isim deyil. 64 olduğu E bəndi. 65. Sənətkarlıq nümunəsi birləşməsinin aslı tərəfi ilə bağlı səhvi müəyyən edin. Sənətkarlıq nümunəsi, aslı tərəf birinci tərəf, sənətkarlıq sözündən söhbət gedir. İkinci tərəfdə mənsubiyyət şəkilçisi olduğuna görə, deməli bu söz yiyəlik haldadır. Qeyri-müəyyən yiyəlik haldadır, düzdür. Quruluşca düzəltmədir. Sənət, sənətkar, sənətkarlıq, bu da düzdür. Mücərrəd isimdir, düzdür. Xüsusi isimdir. Bax, xüsusi isim deyil. Xüsusi isim ad bildirir. Ya insan adını bildirir, ya yer adlarını bildirir, ya çay adlarını bildirir, ya əsər adlarını bildirir. Ancaq nəyinsə adını bildirir də. Ona görə də xüsusi isim deyil, cavab olacaq 65-də D bəndi. 66-ya baxaq. 66. Millətin tarixi birləşməsinin asılı tərəfi ilə bağlı səhvi müəyyən edin. Millətin sözündən söhbət gedir birinci tərəfdən. Quruluşca sadədir, düzdür. Toplu isimdir, düzdür. Yiyəlik haldadır, düzdür. Ümumi isimdir, bu da düzdür. Mənsubiyyət şəkilçisi qəbul edib, xeyr. Yiyəlik halın şəkilçisini qəbul edib. Ona görə 66 olacaq E bəndi. 67. Məktəbimizin həyətində qəşəng bir söyüd ağacı bitib cümləsində isimlərin hansı halda işləndiyini ardıcıllıqla müəyyənləşdirin. Məktəbimizin yiyəlik, həyətində yerlik, qəşəng bir söyüd ağacı bitib. Söyüdün yiyəlik, ağacı adlıq. Demək olacaq yiyəlik, yerlik, demək yiyəlik, yerlik, yiyəlik, adlıq. O da olacaq D bəndi. 68. Sən qüdrətin sirrin bilirsən cümləsində altından xətt çəkilmiş sözlə bağlı yanlış fikirləri müəyyən edin. Bu sual o biri səhifədə də var idi, əvvəlki testlərdə. Düzəltmə isimdir, səhvdir, sir sözü sadədir. Yiyəlik haldadır, sirrini bilirsən, təsirli haldadır. Nəyi bilirsən, sirrini, nəyi sualı, təsirli halın sualıdır. Deməli, yiyəlik haldadır cavabı səhvdir. Biri olacaq 2, biri 1, biri 2. İkinci şəxsin təkinin mənsubiyyətindədir. Qüdrətin sirrin, onun sirrin. Səhv cavablardan biri də olacaq 3. Çünki ikinci şəxsin yox, üçüncü şəxsin təkinin mənsubiyyətindədir. Mücərrəd isimdir, düzdür. Ümumi isimdir, düzdür. 4 ilə 5 düzdür. Cavab olacaq 1, 2, 3. O da C bəndi. 69.
Yalnız isimlərdən ibarət olan bəndi müəyyən edin. Axşam zərfdə A bəndini çıxdıq. Dünənki sifətdir. Dastan, çəmən, Qarğıdalı, Bakı. Cavab B bəndi olacaq. Dastan, çəmən, Qarğıdalı, Bakı sözləri. Hər dördü də isimdir. C bəndində oxumaq feildir. D bəndində danışmaq feildir. E bəndində uca sözü sifətdir. Axtarmaq sözü feildir. Cavab 69'da oldu. B bəndi 70. Mürəkkəb isimləri müəyyən edin. Demək, taxıl biçini olmaz söz birləşməsidir. Əhmədin yuxusu söz birləşməsidir. Demək, evin kiçiyi söz birləşməsidir. E bəndində də dan ulduzu söz birləşməsidir. Mürəkkəb isimlər olacaq. A bəndi, ağcaqanad, bağa yarpağı və ördək burun. Cavab olacaq A bəndi. 71'e baxaq. Yalnız sadə isimlərdən ibarət olan bəndi müəyyən edin. Qaralmaq sözündən qaraltı yaranıb. A bəndində düzəltmə isim var. Çıxdıq A bəndin. Kitab, ölçə, ürək, barmaq. O biri variantlara da baxaq. B bəndi düzgün cavabdır, amma digərlərinə də baxaq. C bəndində daraq sözü düzəltmədir. Dəyənək sözü düzəltmədir. C-ni çıxdıq. D bəndində sürü sözü düzəltmədir. Sarğı sözü düzəltmədir. Çəki sözü düzəltmədir. D bəndini çıxdıq. E bəndində deməli sərgi sözü düzəltmədir. E-ni də çıxdıq. Cavab olacaq 71'də B bəndi. Kitab, ölçə, ürək və barmaq sözləri hamısı sadə sözlərdir. 72. Mücərrəd mənalı isimləri müəyyən edin. Demək, yaxşılıq, gürültü, dostluq, əmimgil. Əmimgil konkretdir, əmimgili çıxdıq. Daraq konkretdir, D-ni çıxdıq. C bəndində qovurma, süzmə konkretdir, çıxdıq bunu. B bəndində gözlük sözü konkretdir, B-ni də çıxdıq. Elə cavab olacaq 72'də A bəndi. 73. Mənsubiyyətə görə dəyişmə baxımından biri fərqlənir. Şüşəsi, meyvəsi, macərası, naləsi, taliyi. Cavab olacaq B bəndi. 74. 74'də deyir, hara sualına cavab verən isimləri müəyyən edin. Şagird kim sualına cavab verir? A bəndini çıxdıq. B bəndində daş nə sualına cavab verir? B-ni çıxdıq. C-də dərzi kim sualına cavab verir? E-də də qızıl nə sualına cavab verir? Cavab olacaq D bəndi. Şəhər hara, qəsəbə hara, sahil hara. Yer məkan mənalı bildirən isimlər hara sualına cavab verir. Ona görə də 74'də oldu D bəndi. 75. Hansı söz mürəkkəb isim deyil? Baxaq. Vur ha vur, gəl ha gəl, qaça qaç, basa bas. Dalbadal gəlirdilər. Necə gəlirdilər? Bax, bu zərf olacaq. Ona görə bu isim deyil. 75'də cavab olacaq B bəndi. 76. Düzəltmə isimlərin cərgəsini müəyyən edin. Demək, alma sözü sadədir. B bəndində dağlıq sözü düzəltmədir. Qurucu sözü düzəltmədir. Kəskin sözü amma sifətdir. Bizdən düzəltmə isimləri soruşur. Dadlı sözü sifətdir. C bəndində çıxdıq. Demək, cavab olacaq. A bəndində alma sözü sadədir, çıxdıq. B bəndində kəskin sözü sifətdir. B bəndini çıxdıq. C bəndində dadlı sözü sifətdir. C-ni çıxdıq. E bəndində isə deməli, qaçağan at, necə at, qaçağan sözü sifətdir, balaca sözü sifətdir. Cavab olacaq D bəndi, gözəllik, otlaq, təmirçi. Hər üçü isimdir və hər üçü düzəltmədir. 77. Mücərrəd mənalı düzəltmə isimləri müəyyən edin. Mərhəmət mücərrəddir, amma düzəltmə deyil. Demək, yuxulu sözü sifətdir, B bəndini çıxdıq. Məna sadədir, C bəndini çıxdıq. Cavab olacaq D bəndi.
deməli, duyğu sözü duymaq sözündən yaranıb. Sevgi sözü sevmək sözündən. Qorxu sözü qorxmaq sözündən. Hər üçü düzəltmədir, hər üçü mücərrəddir. E-bəndində meşəlik sözü konkret olduğuna görə E-bəndin götürmürük. Digərləri mücərrəddir, həm də düzəltmədir. Amma meşəlik sözü düzəltmə olsa da konkretdir. Bizə lazımdır həm mücərrəd olsun, həm düzəltmə olsun. Ona görə də 77-yə D-bəndin götürdüyü düzgün cavab. 78. Toplu isimləri müəyyən edin. Toplu isimlər şagird toplu deyil anı çıxdıq. B bəndində üzünlük, gündüz gecə toplu deyil. D bəndində dağdır, silsilə, dərədir toplu deyil. E bəndində meşə, bulaq, zəmi toplu deyil. Ordu, qoşun, ilxı. Cavab oldu 78C. 79-cu sual. Altından xətt çəkilmiş sözlərdən hansı təsirli halda işlənmişdir? Misi gümüşə çevirmək olmaz. Misi, nəyi, hansı halda olduğunu bilmək istəyiriksə, o halın sualını veririk. Məsələn, nəyi gümüşə çevirmək olmaz? Misi. Elə cavab olacaq A bəndi, çünki misi sözü təsirli haldadır. Digərlərinə baxaq. Onun saçları qızılı rəngə çalır. Burada sifətdir. Leksik şəkil artırılıb. Deyəsən, qardaş bacısı gəlib. Onun qardaş bacısı mənsubiyyətə görə dəyişib. Olmaya uşağı korluq çəkir. Onun uşağı yenə də mənsubiyyətə görə dəyişib. Kitabı çoxdan çap olunub. Onun kitabı çoxdan çap olunub. Burada da mənsubiyyətdir. 79 oldu A bəndi. 80. Feildən düzələn isimləri müəyyən edin. Doğruluq sifətdən düzəlib A bəndini çıxdıq. Balıqçı isimdən düzəlib B bəndini çıxdıq. Demək, D bəndində başlıq sözü isimdən düzəlib, E bəndində də meydança sözü isimdən düzəlib. Cavab olacaq, vurğu vurmaq sözündən düzəlib, baxış baxmaq sözündən düzəlib, yanğın yanmaq sözündən. 80 olacaq C bəndi. Hansı cümlədə dandan çıxışlıq hal şəkilçisidir? Çaydan çox təmiz idi. Burada leksik şəkilçidir. Hərdən bizə də gələrsən. Burada da leksik şəkilçidir. Birinci cümlədə isim düzəldib, dan şəkilçisi leksik. B bəndində isə zərf düzəldib, yenə də leksik şəkilçidir. C bəndində Nailə qəfildən qışqırdı. Burada da zərf düzəldib. Döyüşdən bir xəbər yoxdur. Nədən bir xəbər yoxdur? Döyüşdən. Cavab olacaq D bəndi. Səni çoxdan gözləyirəm. Burada da zərf düzəldib. 82. Hansı nümunədəki isim mənsubiyyət şəkilçilidir? Mən mühəndisəm, şəxs xəbərlik. Sən alimsən, şəxs xəbərlik. O şagirddir, şəxs xəbərlik. Atasınız, siz atasınız, şəxs xəbərlik. Mənim anam mənsubiyyət. 83. Cümlələrin hansında mənsubiyyət şəkilçili söz var? Sülhü qorumaq lazımdır. Nəyi? Sülhü. Mənsubiyyət deyil bu. Təsirli haldır. Düşmən təslim olmayanda onu məhv edirlər. Mənsubiyyət şəkilçili söz yoxdur B bəndində. Deməli, dostluğu qiymətləndirmək gərəkdir. Nəyi? Dostluğu. Burada da təsirli haldır. Vətəni qorumaq hamının müqəddəs borcudur. Hamının borcu. Borc sözü burada mənsubiyyətə görə dəyişib. Cavab olacaq 83-də D bəndi. 84-cü sual. Üçüncü şəxsin cəminin mənsubiyyət şəkilçisini qəbul etmiş söz hansı dərəcədədir? Üçüncü şəxsin cəminin mənsubiyyətini qəbul edib. Onların kitabları. Cavab olacaq 84-də A bəndi. 85. Mürəkkəb isimləri müəyyən edin. Yavaş-yavaş zərfdir, A bəndini çıxdıq. Qarlı, boranlı sifətdir, B bəndini çıxdıq. Çalıb oynamaq feildir, D bəndi getdi. E bəndində də 7-8 saydı, E bəndi də getdi. Cavab olacaq C bəndi, quş üzümü, daşqaş, qolbudaq. 86. Verilənlərdən hansı birinci şəxsin təkinin mənsubiyyət şəkilçisidir? Birinci şəxsin təkinin mənsubiyyəti ım üstü 4-dür. Im üstü 4 də demək oldu cavab E bəndi. 87.
Yerli çalda olan isim harada sualına cavab verəndə hansı cümlə üzvü olur? Harada sualı zərfliyin sualıdır, yer zərfliyinin sualı. Ona görə də 87-də olacaq D bəndi. 88-ə baxaq. Hansı cümlədə qeyri-müəyyən təsirli çalda olan isim işlənmişdir? Döyüş vaxtı cəsarət əsas şərtdir, burada yoxdur. Göyün üzü bulutsuz idi, burada da yoxdur. Məhsul yığılanda görüşərik. Kitab yazmaq çətin vəziyyətli işdir. Kitabı yazmaq çətin vəziyyətli işdir. Cavab olacaq 88-də D bəndi. 89. Feildən düzələn isimləri müəyyən edin. Yaxşılıq sifətdən düzəlib A bəndini çıxdıq. Demək, Gülüstan sözü gül sözündən düzəlib. C-ni çıxdıq. Güldan da gül sözündən düzəlib. İsimli də kökü, yəni gül, çiçək deməkdir. Bağça sözü də bağ sözündən düzəlib. Cavab olacaq B bəndi. Bitki sözü bitmək sözündən düzəlib. Basqın sözü basmaq sözündən, anlayış sözü anlamaq sözündən. 90-cı sual. Mənsubiyyət şəkilçili isimlər hansı halda işlənən əvəzlik və ya isimlə əlaqəyə girir? Mənsubiyyət şəkilçili söz deyən kimi ağla yiyəli çal gəlir. Ona görə də cavab olacaq E bəndi, yiyəli çal. Yiyəli çalı mənsubiyyət şəkilçili sözdən ayrı təsəvvür eləmək olmaz. 91-ci sual. İsmin hansı halı özündən sonra mənsubiyyət şəkilçili söz tələb edir və onunla birlikdə cümlənin bir üzvü yerində işlənir? İsmin hansı halıdır? Yiyəli çalı. 91-də oldu C bəndi. 92-ci sual. Birləşmələrin birində birinci tərəf yiyəli çalda olan mənsubiyyət şəkilçili isimdir. Birinci tərəf yiyəli çalda olan mənsubiyyət şəkilçili isimdir. Oxumağımın xeyri, oxumaq isim deyil. Feildir, A bəndini çıxdıq. Birisinin yazdığı, birisi, kimisi əvəzlikdir. Qəlbin incəliyi. Qəlbin sözündə yiyəli çalın şəkilçisi var, amma mənsubiyyət şəkilçisi yoxdur. Bizə deyir, həm yiyəli çal da olsun, həm mənsubiyyət şəkilçili. Ürəyimin arzusu. Mənim ürəyim mənsubiyyət, ürəyimin arzusu da oldu yiyəli. Cavab olacaq 92-də C bəndi. 93. Yalnız mənsubiyyət şəkilçisi artırarkən ikinci hecasındakı saiti düşən sözlərdən ibarət bəndi müəyyən edin. Bu bizim öz sözlərimizdir. Milli mənşəli sözlər, bədən üzvləri, sonra oğul sözüdür, qayın sözüdür, qoyun sözü qucaq mənasında və sair sözlərdir. A bəndində fikir sözü var, fikir alınmadı, A bəndi getdi. B bəndində qisim sözü var, qisim sözü getdi. C bəndində isim sözü var, isim oldusa deməli C bəndi getdi. D bəndində sinif sözü var, sinif də olmaz, qisim də olmaz, sətir də olmaz. E bəndində ağız, burun, oğul, beyin sözləri var. Bu sözlərə ancaq mənsubiyyət şəkilçisi artıranda ikinci saiti düşəcək. Hal şəkilçisi artıranda yox. 93 oldu E bəndi. 94-cü suala baxırıq. Feildən düzələn isimlərin zərcəsini müəyyən edin. Qoruq, daraq, daşqın, sürgün. Deməli, qoruq sözü qorumaq sözündən düzəlib, daraq sözü daramaq sözündən, daşqın sözü daşmaq sözündən, sürgün sözü sürmək sözündən. Cavab olacaq 94-də A bəndi. Digər variantlara baxmağa ehtiyac yoxdur. 95-ci sual. Hansı sözdə bitişdirici samit işlənib? Körpülərin, çörəyin, əlcəyin, oxusa. Körpüyə sözündə bitişdirici samit işlənib. Bitişdirici samit ümumiyyətlə o deməkdir ki, saitlə bitən sözə, məsələn, körpü sözü saitlə bitir, düzdür. Buna mən saitlə başlayan şəkilçi artırmaq istəyirəm. Tutaq ki, yönlü çalın şəkilçisi burada olduğu kimi. Yönlü çalın şəkilçisi A üstü 2-dir, düzdür. Mən bu şəkilçini sözə artıranda 2 sait yanaşı gəlməsin deyə bitişdiricidən istifadə edirəm. Körpüyə. Deməli, bitişdirici samitin məqsədi odur ki, saitlə bitən sözü, saitlə başlayan şəkilçi artıranda 2 sait yanaşı gəlib dildə dolaşıqlıq yaratmasın.
Onun üçün də cavab oldu B bəndi. 96-cı sual. Bitişdirici samitli sözlərin cərgəsini müəyyən edin. Gözətçidən sözündə yoxdur, A bəndin çıxdıq. Çəmənin sözündə yoxdur, B bəndin çıxdıq. Əminin sözündə var, amma dəftərdə sözündə yoxdur, C bəndin çıxdıq. Gələsi, dayanmasa, anlaması sözlərində anlaması sözündə var, gələsi sözündə yoxdur amma. Cavab olacaq əmisi, əmi əmisi, suya, su suya, mənbə mənbəyi. Cavab 96-da oldu E bəndi. 97. Polad sözünə bu şəkilçilərdən birini artırdıqda kökün son samiti çar tələffüz olunur. Polad sözü ümumiyyətlə sonu BDGC samitləri ilə bitən sözlər, Polad sözdə bura aiddir. Bu sözlərə saytla başlayan şəkilçi artırsam, olduğu kimi qalacaq. Məsələn, Poladın olsa, D olduğu kimi qalacaq. Mən istəyirəmsə, əgər çar tələffüz olunsun, yəni öz çar qarşılığı kimi, D kimi tələffüz olunsun, ona samitlə başlayan şəkilçi artırıram. Samitlə başlayan şəkilçi də burada B bəndindədir, dadə. Demək, cavab olacaq 97-də B bəndi. 98. Hansı cərgədəki bütün sözlərdə cəm şəkilçisi fərqli tələffüz olunur? Cəm şəkilçisi fərqli tələffüz olunur. Sözün sonunda bəzi samitlər gəlir. Məsələn, R-dı, T-dı, Z-dı. Bu kimi samitlər gələndə fərqli tələffüz oluna bilir. Demək, şəhərlər sözündə fərqlidir, amma siniflər sözündə yox. A bəndin çıxdıq. Demək, adamlar sözündə fərqli tələffüz olunmur, insanlarda fərqli tələffüz olunur. B-ni çıxdıq. C-də dostlar demək olur, amma ölkələr sözündə fərqli tələffüz olunmur. Axşamlar sözündə də həmçinin. E bəndində isə həyətlər olur, həyətlər. Qazlar olur, qazdar. Ulduzlar isə olur, ulduzlar. Deməli, E bəndindəki sözlərdə cəm şəkilçisi fərqli tələffüz olundu. 98 oldu E bəndi. 99. Tələffüz formasında verilmiş sözlərdən yalnız birində çıxışlıq hal şəkilçisi vardır. Onun vətəndən çıxdığı düz 5 ildir. B bəndində müğənni çox ürəklə oxuyurdu. Burada zərfdir. Necə oxuyurdu ürəklə? B bəndi olmaz. Palaza bürün, ellə sürün, el ilə sürün. Burada qoşmadır, C bəndi də olmaz. Birdən güclü külək başladı. Nə zaman birdən? Burada da zərfdir, D-ni çıxdıq. Arxı hoppanmadan hop demə, madanmədən feili bağlamadı. Bizə lazımdır çıxışlıq hal şəkilçisi. Onun vətəndən çıxdığı düz 5 ildir. Cavab elə olacaq A bəndi. 100-cü sual. Söyüddən bağ saldım, peyvəst eylədim, almasın, heyvasın, narın görmədim. Misralarında altından xətt çəkilmiş sözlər ismin hansı halındadır? Almasını görmədim, heyvasını görmədim, narın görmədim. Nəyi görmədim? Nəyi sualına cavab verirsə, deməli buradakı sözlər təsirli haldadır. Qeyri-müəyyən təsirli hal A bəndi.